gelsin, gelmedi gelsin, yarım gelsin, canım gelsin, gelmedi gelsin. Deyin gelsin, yarım gelsin, canım gelsin, gelmedi gelsin, gülüm gelsin. Malını kəsmədin, axı qədər oxurdun, oxudun, sən ulduz olacaqsan. Ay, inşallah, gözü yanan ulduz. Gidə bilərik. Alqışlar rica edəcəyim. İkinci bizim dəyərli sponsorumuz Medistahil Hospitala və vacib olan bir məlumatı oxumaq istəyirəm ki, İstanbul Üniversiteti Tibb Fakültəsinin uşaq urologu Profesör Orxan Zilan Medistahil Hospitalda epispadiya, hipospadiya, sonra kriptarxizm, gecələr altını islatma, cinsi inkişafdan qalma, sünnət xətaları kimi uşaqlarda rast gəlinən bütün uroloji problemlərin müalicəsini aparır. Ünvan Nərimanov rayonu, Həsən Əliyev küçəsi 116, telefon 979 və 051-979-0000. Təşəkkürlər. Və eyni zamanda bildiyiniz kimi həkimlər də buradadır. Oyunumuzda baş vermiş hər hansı bir xətalarda, məqamlarda onlar dərhal bizə yardım göstərirlər. Yəni, onlar buradadırsa, Medistahil varsa, ölmək yoxdur. Təşəkkürlər Medistahilə, minnətdarıq. Beləklə, üçüncü raund və ikinci iştirakçı gəlir. Görək, üçüncü raunddan kim finala gedəcək? Üçüncü raundun son iştirakçısı Anar Nəbiyev. Xoş gəldin sən, Anar. Mən Nəbiyev Anar, 26 yaşım var. Bugünkü bu oyunumuzda özümü sınamaq üçün gəlmişəm. İnşallah, yəqin ki, rəqiblərimdən öndə olaram. Verilişdə baxmışam, çox çətin bir verilişdir. Amma istəyərdim ki, belə bir çətin verilişdə özümü sınayam. Nə var, nə yox? Bir maddi qazansan, nə edəcəksən? Borcları qaytaracaqsan, yoxsa borc verəcəksən? Onu qalib olanda fikirləşəcəksən. Onu qalib olanda fikirləşəcəksən ki, daha hansı üstünlük təşkil edəcəksən, edəcəksən? Hansı mahnı oxuyacaqsan? Ölməz bəstək, ölməz Karifeyi sənəkarımız Hüseyin Ağa Hadiyevin repertuarından musiqisi Elza İbrahimovanın, sözləri isə Bəxtiyar Vahabzadəyə məxsus olan Gecələr Bulaqbaşı. Bəh, bəh, bəh. Çox sevdiyim bir mahnı Gecələr Bulaqbaşı. Bir sən olaydın, bir... Ay, yox, başqa şeydir. Neysə. Hazırıq. Beləliklə, biz oyunumuzun atributlarını gətiririk. Vacib olan hər şeydir. Yəni, oyun tərzin, canfəşanlığın, əzimkarlığın, mahnını düz oxumaq, bunlar hamısı şərtdir. Sonunda qərar verən auditoriyadır. Başlayaq! Üçüncü raund, ikinci iştirakçı Anar. Oxumaya başlayandan sonra. Sakit axan gecələr Qulaq nələr danışır Elə bil ki, nağıllar Əfsanələr danışır Elə bil ki, nağıllar Əfsanələr danışır İllərlə Gecələr bulaq başı Onun zülmüdür Gecələri sirdaşı Gecələri sirdaşı Sirlərlə doludur Gecələr bulaq başı Onun zümzüməsidir Gecələrin sirdaşı Gecələrin sirdaşı Eynəyi takırıq, girdik Oy mu? Yavaş Oy da, bu nə idi? Elə bil ki, ağırlar Əfsanələr Sıxışı Elə bil ki, ağırlar Yox, yox, bunu tutma Əfsanələr danışır
Geldik! Geldik! Buyurun! Geceler bulak başı onun cümlesi Stop! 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 Reaksiye verdiğin, en çok reaksiye verdiğin buraydı. Ayda. Bu neydi? Ve... Şurayı da bu. Sen her el uzadanda varan değildin. Onun benim ağzım açık olsaydı neyin yerdin? Böyle Sevinç Aliyeva gelsin. Sen elə gəldin, elə bil ki, bir dərd verilişidir. Modelim də. Modelsən? Bir dənə tezdən gəl, amma sırf model kimi gəl. Hazırsan? Tamam. Görək necə gəlirsən. Hə! Nümayiş. Buyur! Yəni, bu, işlə bu vacibdir də, bura gələndən sonra. Belə, belə. Yəni bu olmalıdır, dəqiqdir də bu. Yəni bu bu nöqtəsidir də. Bəli. Bu yəni olmasa dərs sayılmaz. Birinci Sevinç Əliyevanın okeylərini sayırıq. Buyurun. 1, 2, 3, 4, 5, 6, 7, 8. Oynatmayın. Qərar verin, tamamlanın. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17 dənə okey. Təbrik edir. Və indi isə Anarın okeyləri gəlsin. Beləliklə 18 səs, 1 səs üstünlüyü ilə Anar oyunda qalır. Sizsə o bayaq gəldiyiniz kimi gedə bilərsinizmi? Yox, uşa belə gedəcəm də. Uşa bayaq gündən heç nə qalmadı. Sındırdılar, ə? Amma əksinə, yenə elə gedin, deyin ki, hələ davam edin. Ya, əlbəttə bu bir zarafatdır. Təbii ki. Çox şad oldum, yəni... İndi siz elə gedin ki, hamımız peşman olaq ki, niyə sizi saxlamadıq? Yaxş. Bravo. Alqışlar xayiş edirik. Beləliklə, Anar. Bəli. Sən finaldasan. Təşəkkür edirəm. Finalda səninlə bərabər 2 iştirakçı da var. Final son yarışmadır. Finalda kim ayaq üstə qala bildi, o da 1000 manatı apardı. Ged hazırlaş. Bəli. Final bir oyundur. Bu oyunda daha dayanaqlı olan və daha dəqiq oxuyan, özünü itirməyən qalib olacaq. Çətindir. Səs vermənin nəticəsinə görə Anar finala çıxdı. İslam, Pərvin və Anar finalda qarşı-qarşıya. Beləliklə, əziz tamaşaçılar, gördüyünüz kimi biz finaldayıq və finalda 3 iştirakçı olacaq. Bunlar kimlərdir? Deməli, biri İslamdır, biri Anardır, biri də ki, Pərvindir. Bəli, bəli. Deməli, onlardan kim verilişin bu məqamında, finalında, gördüyünüz bax bu meydanın üzərində mahnı oxuya-oxuya sona qədər qalsa, o da 1000 manatı aparacaq. Bəli, bəli. İndi isə
biz o iştirakçıları studiyamıza dəvət edirik. Finalçılar gəlsin! Finalçılar gəlsin. Və beləliklə üçünüz də bir yerdə yarışacaqsınız. Ən vacib olan odur ki, bir-birini görünən şəkildə itələmək olmaz. Yəni, bir var dairə məni fırlatdı, mən özümü saxlaya bilmirəm. Bir də var ki, mən itəliyirəm. Qətiyyən olmaz. Mahnı oxuyacaq, eyni mahnı oxuyacaq. Hansı mahnı oxuyacaq? Polad Bülbüloğlu'nun. Polad Bülbüloğlu'nun. Toydan. Güzələr. Bir oxuyaq, görə bir yerdə oxuya bilirik ümumiyyətlə. 3, 4. Məndən yaxşı baxt olar, bugün axşam vaxt olar, çiçək taxın yağana, əlləri xoşbəxt olar, qurbanam göz qarşına, deyirəm öz başına, mən çox danışıram ki, gəlim sənin xoşuna, ramra bədə bədə. Bravo, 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 bravo. Qaraoke qrupuna təşəkkürlər. Məndə yaxşı vaxt olar, bugün axşam vaxt olar, çiçək taxın yağana, əlləri xoş vaxt olar, qurbanam göz qarşına, deyirəm öz başına, mən çox danışıram ki, gəlim sənin xoşuna. Bravo! Burdan sizin qapıya tək elçilərim düzüləf, toya kimi sən küsməsən, toydan sonra gizərbən düzüləf, toya kimi sən küsməsən, toydan sonra gizərbən. Məsələn, özümdən daha su olmalıdır. Birdən-birə başım gəlləndi, yıxıldım. İslam məni itələdi. İtələdi deyəndə o düşəndə artıq məni tərbətdi yerindən. Ona görə də biraz məcbur oldum, mən yıxıldım. Qalibin üzərinə atılır bunlar. Və burada 1000 manat var. Və biz 1000 manatı qalibə təqdim edirik. 100 200 300 400 500 600 700 800 900, bu da 1000. Bax, sen elime yapsın ki. Bu da 1000. Təbrik edirik. Uğurlar. Nə istəsəniz özünüzü ala bilərsiniz. Siz bunu halalcasına qazanmışsınız və sənin təbrik sözlərin. Çox sağ olun. Hamıya minnətdarlıq bildirirəm. Kim məni seçdi birinci raundda, onlara çox böyük təşəkkürümü bildirirəm. Və xüsusilə məni gəlib burada dəstəkləyən Səma Sultan və Sevinc Əliyi var. Çox istəyirəm sizləri, qızlar. Çox sağ olun, hər şeyə görə. Bu dəfə gələndə mən iki dənə rəqib özümə görürdüm. Biri keçmədi finala, biri isə keçdi. Və bu da mənim qazandığım 1000 manat. Burada qalın ki, gələsiniz, yarışasınız və 1000 manatı qazanasınız. Və keçən verilişin qalibi bizə bugün 1000 manatlıq tort gətirib. Gəl qızım, gəl. Ay Allah, paltar da o 1000 manatdan alıb. Ayaqqabıları da. Gördüyünüz kimi, bax, bu bizim verilişimizin əsas işarəsidir. Diqqətlə baxın, verilişin adı Qara Oki, ortadakı da mənəm. Belə alınır, belə çıxır, neynəsin, alınmıyır, bən oxşada bilməyib. Tort gəlib, bu qalibdəndir, indi biz demirik ki, sən də bizə tort gətir. Yəni, bu vacib deyil. Əsas olur ki, biz sizi sevindirək, oyunumuz davam etsin və 1000 manat qazanmaq istəyənlər gəlsinlər, qalib olsunlar. Necə deyərlər, bu meydan, bu da ki, Azər Axşam.